Azerenerji ölkənin ən böyük və bir nömrəli strateji əhəmiyyətli yarımstansiyası hesab olunan və 36 il əvvəl tikildiyindən istismar müddətini başa vuran 500-330-220 kilovoltluq Abşeron yarımstansiyasını yenidən qurur. Bir neçə ay əvvəl başlanan yenidən qurma işləri nəticəsində Abşeron yarımstansiyasının 500-330 və 220 kilovoltluq açıq paylayıcı qruqlarında avadanlıqlar yenilənməklə yanaşı paylayıcı qruqların ərazisi genişləndirilib. Tikintisi nəzərdə tutulan Azərbaycan və Rusiya enerjisi sistemlər Nəlogaləndirən ikinci 330 kilovoltluq Dərbent hava xəttinin yovası quraşdırılıb. Ərazidə müasir tipli rəqəmsal panellər, mikroprosessor tipli relə mühafizəsi, həmçinin idarəetmə qurğuları və sabit cərəyan qurğuları ilə təchiz olunan yeni idarəetmə binası tikilib. Yarım stansiyaya 3 kilometr məsafədə yeni asfalt yol çəkilir. Qazaların qarşısının alınması, enerji yükünün ötürmə keyfiyyətinin artırılması, itkilərin aradan qaldırılması, artan tələbatın qarşılanması, ən əsası isə Bakı və Abşeron yarımadasının əksər hissəsinin keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təmin edilməsi üçün Abşeron yarım stansiyasının yenidən qurulması olduqca əhəmiyyətlidir. Qeydədəki bütövlükdə Bakı və Abşurun yarımadasını elektrik enerjisi ilə təchiz edən 3 ədəd 220 kilovoltluq xırdalan müşvik və hövsan yarım stansiyaları məs Abşurun yarım stansiyasından qidalanır. Eyni zamanda Mingəçevir və Şirvan şəhərlərindəki elektrik stansiyalarından gələn 500 və 330 kilovoltluq hava xətləri birbaşa Abşurun yarım stansiyasına daxil olur və strateji əhəmiyyətli yarım stansiya Sumqayıt elektrik stansiyası, Yaşma, Ağsu və Qəbələ yarım stansiyalarında əlaqələndirir. Yarım stansiya Siyadda yenidənqurma işlərinin cari ilin may ayında başa çatdırılması nəzərdə tutulub.